Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Nemətovun yerinə bu xanım gətirilir. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının bədii rəhbər, direktor vəzifəsinə rejissor Mehriban Ələkbərzadə gətirilir. Sfera az xəbər verir ki, Qaynarinfoya etibarlı mənbədən daxil olan məlumata görə Mədəniyyət Naziri Adil Kərimli Gənc Tamaşaçılar Teatrının baş rejissoru, əməkdar incəsənət xadimi Mehriban Ələkbərzadənin sözü gedən vəzifəyə təyin olunması üçün əmr imzalayacaq. Qeyd edək ki, Mehriban Ələkbərzadə Spaz televiziyasında özünün həm rejissoru, həm müəllif aparıcısı olduğu Dünən, Bugün, Sabah, Telebenefis, Fövqəl Dünya və Mən bədii kompozisiyaları silsilə proqramlar arasında xüsusi yer tutur. O, bu televiziya kanalında 4 serialı Qırmızı Terror və Yəmir Cəfər Bağırov, Azərbaycan Xanlıqları bədii sənədli filmlərin rejissorudur.